Salam, hörmətli kanal izləyicilərimiz. Xırdalan şəhərində yeni bir mənzilimiz satışa çıxarılıb. Mənzilimiz 18 mərtəbəli binanın 18-ci mərtəbəsində yerləşir. Ümumi sahəsi 77 kvadrat metrdir. 2 otaqdan 3 otağa düzəlmə bir mənzildir. Zal studiya tipli bir mənzildir. Qupçalı bir mənzildir. Gördüyünüz kimi bura mənzilimizin giriş hissəsi, foyesi, bu formada foyesi var. Çox gözəl mənzilimizin təmiri var. Bəzi əşyalar qalmaq şərti ilə satışa çıxarılıb. Girişdən sağda sanitar qovşağımız yerləşir. Bütün avadanlıqlar qurulaşdırılıb. Keçəsi digər bir otaqlarımızla tanış edeyim. Bura mənzilimizin yataq otağıdır bu formada. Çox işıqlı bir mənzildir, görürsünüz. Yataq otağından qarşıda balkonu yerləşir. Keçək sizə digər bir yataq otağından tanış edeyim. Bura mənzilimizin digər bir yataq otağıdır. Çox gözəl, əla təmiri var mənzilimizin. Geniş bir yataq otağıdır, görürsünüz. Gözəl dizayn dekor edilib. Bura mənzilimizin qonaq otağıdır. Zal studiya tipli bir mətbəxlə bir yerdə yerləşir. Keyfiyyətli mətbəx mebeli yığılıb. Bəzi əşyalar qalmaq şərti ilə satışa çıxarılıb. Görürsünüz, bu formada tam qupçalı bir mənzildir. Hörmətli kanal izləyicilərimiz, mənzil haqqında məlumat altda şərhlərimizdə qeyd ediləcək. Kanalımıza abunə olmağı unutmayın. Bugünə bu qədər.